Sokar, Heydər Əliyev Fondu, Fransa Səfirliyi, Təhsil Nazirliyi və Bakı Fransız Liseyinin dəstəyi ilə CBC təqdim edir. Bizi izləyən əziz dostlarımız, hər birinizi xoş gördük. Keçən dərsimizdə bir salamlaşmağı, tanış olmağı, hal-ahval tutmağı və dostumuzun yaşını soruşmağı öyrəndik. İstəyərdim yoxlayam görəm, hamınız dərsi yaxşı öyrənmişsiniz. Bonjour, Nurida. Bonjour. Comment ça va? Je bien, merci. Et vous? Moi aussi, je vais bien, merci. Quel âge as-tu, Nuria? J'ai 8 ans. Très bien. Təhsil dərsə başlanışdan qabaq, uşaqlar, gəlin keçən dərsdə öyrəndiyimiz diyaloqları təkrarlayaq. Bonjour. Salam. Bonjour. Salam. Comment vas-tu? Necəsən? Je vais bien, merci beaucoup, et toi? Çox sağ ol, yaxşıyam, bəs sən? Merci, moi aussi, je vais bien. Çox sağ ol, mən də yaxşıyam. Salut. Salam. Salut. Salam. Comment ça va? Necəsən? Ça va, et toi? Yaxşıyam, sən? Merci, ça va. Çox sağ ol, yaxşıyam. Comment t'appelles-tu? Sənin adın nədir? Je m'appelle Arzu, et toi? Mənim adım Arzudur, bəs sənin? Je m'appelle Philippe. Mənim adım Philippe'dir. Enchanté. Memnun oldum. Moi aussi, je suis enchanté. Mən də memnun oldum. Quel âge as-tu, Arzu? Neçə yaşım var, Arzu? J'ai 18 ans. Et toi, Philippe? Quel âge as-tu? Mənim 18 yaşım var. Bəs sənin neçə yaşın var, Philippe? J'ai 20 ans. Mənim 20 yaşım var. Yeni dərsimizdə biz salamlaşmağın və sağollaşmağın qaydalarını öyrənməklə başlayacağıq. Fransız dilində günün saatlarına uyğun olaraq salamlaşmaq və sağollaşmaq da dəyişir. Məsələn, günün istənilən vaxtı biz bir-birimizi görəndə bonjour deyib salamlaşa bilərik. Amma saat 6-dan sonra bonjour əvəzinə bonsoir deyirik. Nə deyirik? Bonsoir! Afərin! Sağollaşanda isə yenə eyni qaydada günün istənilən vaxtında au revoir deyib sağollaşa bilərik. Amma saat 6-dan sonra bonsoir və ya bonsoiré deyib sağollaşırıq. Bonsoiré. Əgər siz sağollaşırsınız, çıxırsınız, amma birazdan qayıdacaqsınızsa, onda à plus tard və à tout à l'heure deyəcəksiniz uşaqlar. À tout à l'heure. Amma öz aranızda dostlarınızla sağollaşanda ciao, bye, salut deyə bilərsiniz ki, bu da bütün dillərdə eyni olaraq qalır. Ciao! Bonjour, salam. Salut, coucou, salam. Bonsoir, axşamın xeyir. Au revoir, sağ ol. Bon après-midi, günortan xeyirə.
Bonne soirée. Akşamın xeyirə qalsın. Bonne nuit. Gecən xeyirə qalsın. A plus tard. A tout à l'heure. Görüşərik. Salut. Ciao. Bye. Hələlik. İndi isə keçək günün saatlarına. Hər birimiz üçün saat, zaman, vaxt bunlar çox vacibdir uşaqlar. Biz vaxtı öyrənmək üçün nə deyirik? Deyirik, saat neçədir? Bəs fransız dilində bu necə səslənir? Gəlin bir yerdə izləyək. Quelle heure est-il? Saat neçədir? Il est 5 heures. Saat 5-dir. Il est 5h05. 6'ya 5 dakika işləyir. Il est 5h15. 6'ya 15 dakika işləyir. Il est 5h30. 6'nın yarısıdır. Il est 6h25. 6'ya 25 dakika kalır. Il est 6h15. 6'ya 15 dakika kalır. Il est 6h. Saat 6'dır. Azərbaycan dilində günorta saat 12 və gecə saat 12 üçün biz hələ saat 12-dir deyirik. Fransız dilində isə bu rəqəmləri xüsusi sözlər əvəz edir. Gecə yarı saat 12 olanda fransız dilində deyirik il est minuit. Il est minuit. Günorta saat 12 olanda deyirik il est midi. Il est midi. Minuit, midi. Midi. İlə midi. Gün orta saat 12-dir. İlə minui. Gecə saat 12-dir. Uşaqlar, bildiyimiz kimi yemək vaxtlarının da adları var. Azərbaycan dilində səhər yeməyi, nahar və şam yeməyi ifadələrini işlədirik. Fransız dilində isə səhər yeməyi olacaq le petit déjeuner. Le petit déjeuner. Nahar, déjeuner. Le déjeuner. Şam yeməyi isə dîner. Le dîner. Aferin. Le petit déjeuner. Səhər yeməyi. Le déjeuner. Nahar yeməyi. Le dîner. Şam yeməyi. Yeməkdən söz düşmüşkən uşaqlar, gəlin biraz da fransız pendirlərindən danışaq. Fransızca pendir necə deyirik? Fromaj. Fransız pendirləri uşaqlar dünyada çox məşhurdur və çox sevilirlər. Onların növləri isə saysız hesabsızdır. Yaxşısı budur, gəlin fromaj barədə bir süjet izləyək. Fransa dünyaya tək gözəl ətirləri, qulaq oxşayan dili və ecazkar paytaxtı Parisi ilə deyil, həm də dadlı və ləzzətli fərqli növlü pendirləri ilə də tanınır. Statistikaya əsasən, Fransada istehsal olunan pendirlərin növ sayı 500-dən artıqdır. Hər bir pendir növünün özünə, dadına və istehsal edilən əraziyə aid adı var. Keyfiyyət indeksinə görə yalnız 45 növ pendir xüsusi siyahıya alınıb. Siyahıda ən birinci pendir növü Roquefort-dur, ən sonuncu isə Rigaud de Candrieu. Pendirlər əsasən inək, keçi, qoyun və camış südündən hazırlanır. Pendirlərin yağlılığı necə 10%-dən aşağı, eləcə də 70%-dən yuxarı ola bilər. Pendir növlərinə uyğun çaxırlar da ayrılır. Sizi Fransanın ən dadlı pendir növlərinin bir neçəsi ilə tanış etmək istəyirik. Roquefort pendiri dadına görə duzlu və kiflidir. Tərəvə salatları çaxır və bageti ilə zərif, incə tandem yaradır. Emmental növlü pendir isə bərk, dəlikli, az da olsa duzlu və ətirlidir. Comté və ya Comté bərk pendirdir və istehsal olunan Franche-Comté ərazisinə uyğun adlandırılır. Camış südündən hazırlanır. Berry Basque növü isə qoyun südündən hazırlanır və daha çox nahar vaxtında süfrəyə verilir. Fransaya səyahətiniz zamanı sadaladığımız pendir növlərindən birini dadmağınızı unutmayın. Əminliklə söyləyə bilərik ki, bəyənəcəksiniz.
Günümüzü saatlara böldüyümüz kimi, onu səhər, günorta və axşam vaxtlarına da bölürük. Fransızca səhər necə deyirik? Le matin. Bəs günorta? Le midi. Bəs axşam? Le soir. Aferin uşaqlar. Le jour, la journée, gün. Le matin, la matinée, səhər. Le midi, l'après-midi, günorta. Le soir, la soirée, akşam. La nuit, gece. Gəlin, yeni dərsdə öyrəndiklərimizi təkrarlayaq. Bonjour, salam. Salut, coucou, salam. Bonsoir, akşam xeyir. Au revoir, sağ ol. Bon après-midi, günortan xeyirə. Bon soirée, akşamın xeyirə qalsın. Bonne nuit, gecən xeyirə qalsın. A plus tard, à tout à l'heure. Görüşərik. Salut, ciao, bye. Hələlik. Quelle heure est-il? Saat neçədir? Il est 5 heures. Saat 5-dir. Il est 5 heures 5. 6-ya 5 dəqiqə işləyir. Il est 5 heures 4. 6-ya 15 dəqiqə işləyir. Il est 5 heures 30. 6-nın yarısıdır. Il est 6 heures moins 25. 6-ya 25 dəqiqə qalır. Il est 6 heures moins le quart. 6-ya 15 dəqiqə qalır. Il est 6 heures. Saat 6-dır. Il est midi. Günorta saat 12-dir. Il est minuit. Gece saat 12-dir. Le petit déjeuner. Səhər yeməyi. Le déjeuner. Nahar yeməyi. Le dîner. Şam yeməyi. Le jour, la journée, gün. Le matin, la matinée, seher. Le midi, l'après-midi, günorta. Le soir, la soirée, akşam. La nuit, gece. Bugünkü dərsimiz də başa çatdı, əziz dostlar. Dərslərinizi hazırlamağı və bizə videolar göndərməyi unutmayın. Ağma! Ağma!